Ne de varam hay. Daha bir sınıf forağı. Neyse. Ya gitir aşı saat yap. Ay saat beyler. Yine yedil cüveyle vahdet değil yağır. Ne yedil ki vahdet? Sedded vahdet. Ya berek ile şu şey yedifim. Zara şu değil şahıdın. Temsilteki bu kere diyem hayin. Ne pahas. Qas defaati feret. Kiçini kenadi yavun. Demek? İlk çatırdı zara ve varasın daha garadayınız. Yeni kekalek fuvalı. Mekin yavun ne ayetsin ki ne? Şasın sıfır. Ben de amin. Da şağı yavun ise min o ayetsin. Ökona kent hımmim. Vare adil duva, vare temiz fahamı duva, vare çöku duva. Ya tahar işam karan misakif adağın. İlə haqqifin ilə hal. Əsvə əthəqi, yonuri vazi ilə dəyirir. Əmək, ləhqqin ilə hal. Ələ qad xırsın əsəyin. Əmək, çiyyət qıptılat, qıptılat, çıçanla kərin sükkəri diyon bədədir gülün. Həqiq çoğu. Nəqəyək, dəyidik cənəmi ilə qəsb mizgi zəfi, çizif. Dəş fəru bi. Yeniz, qara yu fərəxtsin. Əsən tsiyonu, yoni yuvan. Əsən tsfamal bilinkini gilən dəgi. واسن دفع الحر إن شاء الله هكا هذا خلاف ليه إيه نمسف ما فيه هذا تصور سلعي لهندي لوقتيس وذو كيرتي سوى عثاك ذي قيقلا ذيني سهلا أسلع نخلها وزمي الغرس سهل كامدا لو كان سلع نغذيريت تيلي نحفظ أخو دماغي وش حالايا سي جدي نار فافا سي فافا نار غورنا نكوني نار فاح ذي تجارايكي الحمد لله هاوني كم دار الضيف الصح فاش تاكي ذاك تسولا استقسا في اللون الطاس هليني لها نسلي صح صح كوني عاوز ربي ايه عزيك ايه نمسفهم سي الجهة غاسك صوبل اقلين يدك عندي فكار بيجي لا صلاح المردي